Hörmətli xanımlar və cənablar, hörmətli dostlar, bakılılar və şəhərimizin qonaqları. Siz hələ belə bir video mənim tərəfindən görməmisiniz. Baxın, mən öz minnətdarlığımı bildirirəm bizim mütəxəssislərə, bizim məmurlara, o insanlar hansı ki, vaxtıkən Bakının yollarını çəkiblər, asfaltını çəkiblər, drenaj sistemini məhv ediblər və şəhərimizi bugünə sahiblər ki, bugün mən Bakı şəhərinin sakini, Azərbaycan Respublikasının vətəndaşı öz şəhərimdə küçələrdə üzürəm. Baxın, su dolu, maşınma. Görürsünüz. Artıq mən su içindəyəm. Gördüyünüz kimi mən hal-hazırda öz maşınımdan uzaqlaşıram və fikir verin, dizə kimi mən gedirəm bu tərəfə. Çox sağ ol deyirəm.